Hər vaxtınız xeyir, dəyərli dostlar, əziz izləyicilər, xoş gördük. Telemekanın ən baxımlı, pozitiv və mətbəx məlumatlarının ən düzgününü çatdıran anamın yeməyindən yoxdur verilişində. Bugün sizin üçün qəhvələrdən danışacaq, qəhvə dəmlənməsindən. Hətta qəhvədən biz burada şəkil də çəkəcəyik, rəsim də çəkəcəyik və qəhvədən mən sizin üçün fərqli bir kek hazırlayacağım. Qəhvədən çox məşhur bir içki var ki, kafe qiləsi. Elə onu o adı ilə saxlayıram. Çünki bu beynəlxalq qəbul olunmuş bir adı və bu adı bu bir termindir və bu adı da dəyişdirmək mənim fikrimcə düzgün olmaz. Necə ki Stalichinin adını dəyişməyin tərəfdarı deyiləm. Necə ki Midovitovun adını dəyişməyin tərəfdarı deyiləm. Eləcə də kafe qiləsinin adını dəyişmirəm və elə kafe qiləsi kimi qalır. Deməli, keçirik həmin bu birinci nədən başlayayım? Kafe qiləsidən yoxsa hə, kekdən başlasaq yaxşıdır. Kekin hazırlanmasına cəmi cümlətanə bir dənə yumurta lazımdır. Bir yumurta. Əlcək taxmağa əslində ehtiyac yoxdur, çünki əlim burada heç bir qıda ilə təmasda olmayacaq. Bütün qıdaları yalnız və yalnız xüsusi alətlərlə qarışdıracağım. Amma yenə də hər ehtimala qarşı əlimizə əlcək giyinək. Onsuz da düzdür, əllərimizi tərtəmiz yuyuruq, dezinfeksiya edirik və ondan sonra da mətbəxə keçirik. Mətbəxdə hər zaman əlimiz təmiz olmalıdır. Məşhur Azərbaycan filmlərinin birindən bir fraqment yadıma düşdü. Bir həkimin əli gərək həmişə təmiz olsun qaynana filmində. Və yumurtanın üzərinə əlavə edirəm şəkər tozu. Burada 4 xörək qaşığı şəkər tozu var. Bunu qəşəng ağarana qədər qarışdırıram. Bu qəhvəli kekdir. Qəhvəli piroq, qəhvəli kek. Bunu balaca-balaca eləyirlər və uşaqların çox xoşladığı bir şirniyyat növüdür bu. Mən burada həm də bir balaca süddən də istifadə edəcəm. Qəşən-qəşən bunu qatlaşdıraq. Bütün ingredientləri dəsturunu verək zəhmət olmasa, amma mən hamısını birdən demək istəmirəm. Niyə görə onları yavaş-yavaş yazmaqla daha tez, rahat onu çatdırmaq olar yazmağa da, həm də yadda saxlamağa rahat olar. 45 qram kərə yağı əlavə edirəm bura. 45 qram kərə yağı haradasa bir xörək qaşığı, bir xörək qaşığı yarıma bərabərdir. Bu da otaq hərarətində olmalıdır. Yenidən bunu başlayırıq qarışdırmağa. Qəhvə dənələrini əlavə edirəm bura. Qəhvə dənələrinin orada olmasının başqa bir özəlliyi var. Çünki qəhvə dənəsi kekin içərisində olduğu zaman oradakı nəmli ilə dəm alaraq həm ətrini özündə qoruyub saxlamış olur. Yəni biz dəmlənmiş qəhvəni oraya əlavə etsək, o zaman onun ətrini, dadını itirmiş oluruq. Yəni hazır qəhvəni oraya əlavə etdiyimiz zaman o dadı ətri itirmiş oluruq. Amma qəhvə dənəsini oraya əlavə edəndə orada fərqli dad olur. Vanilya əlavə etdim. Qabartma tozu. Üç tamandakı faiz yağlılığında olan prostakvaşına süddən istifadə edirəm. Və lazım olduğu qədər un. Un təxminən 200 qram lazım olacaq. 8 xörək qaşığı. Amma lazım olduğu qədər ona görə deyirəm ki, ola bilər südü artıq əlavə edəsiniz və yaxud da südün nəmlik dərəcəsinə görə, yağlıq faizinə görə və unun nəmlik dərəcəsinə görə orada unun çox və ya az getməsi, az istifadə olunması ola bilər. Necə ki, bax, məndə oldu. Mən də burada 8 xörək qaşığı götürmüşdüm. Amma ki, orada haradasa 2 xörək qaşığı qalıb, deməli 6 xörək qaşığı istifadə etmişəm. Qəşən-qəşən bunları qarışdıraq. Bu, balacaların, uşaqların çox sevdiyi keklərdən, piroqlardan biridir. Həm dadına görə, həm ətrinə görə və mən bunu xüsusi balaca kek qablarında bişirəcəm. Kek qabını yağlamağa ehtiyac yoxdur.
İçərisində pergament kağızını qoymağa ehtiyac yoxdur. Sadəcə elə xəmiri qabın içərisinə, amma yarıya qədər olmaq şərti ilə. Çünki bu birazdan qabaracaq. Və qabaranda da kek qabından kənara çıxmaması üçün mən onu yarıya qədər dolduram. Qəhvə haqqında məlumat əldə etmək istəyirsinizsə, qəhvə haqqında hansısa bir dəsturu öyrənmək istəyirsinizsə, o zaman 404-3110 əlaqə nömrəmizdə zəng edin və suallarınızı ünvanlayın, suallarınızı verin. Əgər maraqlı bir dəsturunuz varsa, o dəsturu da bizimlə bölüşə bilərsiniz. Bizimlə və bizi izləyən tamaşaçılarla, izləyicilərlə bölüşə bilərsiniz. Bu qəhvə bişdikdən sonra, daha doğrusu kek bişdikdən sonra mən buna süd, qaymaq əlavə edəcəm. Qaymaq onu yumuşaldır, həm də bir balaca orada belə kapuçino ləzzəti gətirir. Bəzi böyük şirniyyat yerlərində buna kapuçino keki adı veriblər. Kapuçino kek kimi tanıdırlar. Amma qəhvəli kek kimi bu daha məhşurdur. Bunları mən göndərirəm sobaya və qonağımızı da dəvət etmək istəyirəm. Qonağımız qəhvə ilə rəsim çəkən bir xanımdır. Bu xanım isə Elvina xanım Kərimdir. Elvina xanım, buyurun. Elvina xanım gəlir, qəhvələrini dəmləyir. Narahat olmayın, qəhvələr burada da var. Elvina xanım, rahat gəlin. Buyurun, Elvina xanım. Gəlin, gəlin. Xoş gördük sizi, xoş gəlmişsiniz. Buyurun, əyləşin. Elvina xanım, qəhvə ilə rəsim çəkmək çətin deyil ki sizi? Biraz çətindir. Nəyə görə çətindir? Qəhvədin yağlılığına görə yoxsa? Çətindir ona görə ki, qəhvə suda əriyəndir. Yəni, daha tez əriyir və ona görə tonlaşdırma eləyəndə su vuranda biraz ehtiyatda olmaq lazımdır, çünki əriyə bilər. Əksinə, tündə olmaq yerinə açılır rəngi. Bir məsləhətiniz varmı rəsim çəkmək istəyənlərə ki, qəhvə ilə rəsim çəkəndə nəyə diqqət etsinlər və onu necə hazırlasınlar? Diqqət etsinlər dediyim kimi suya, çünki su, burada əsas rolu su oynayır. Su nə qədər az olsa, o qədər tündə olacaq, nə qədər çox olsa, o qədər açıq olacaq. Yəni, ən özəl nüansı sudur. Yəqin ki, bu gün qəhvədən rəsim çəkəcəksiniz. Bəli. Nə rəsim çəkmək ikiniz var? Bugün siz deyəsən qəhvədən nəyəsə pişirəcəksiniz. Bəli, kek pişirəcəm. Mən də kekin şəklini çəkim. Kekin şəklini çəkəcəksiniz. Ooo, keki pişirənin şəklini çəkmirlər, kekin şəklini çəkirlər. Eyb yoxdur, qoy olsa kekin rəsmi olsun. Və hazır olandan sonra çəkəcəksiniz, yoxsa hər hansı bir kekin formasında? Hər hansı bir kek. Hər hansı bir kek olsun. Daha məşhur olan keklərdən biri olsa, lap yaxşı olur. Amma ürəyinizdə hansı keçirsə, o ola bilər. Okey. Bu sevda, bu işə qarşı olan bir sevgi sizdə haradan yarandı, necə oldu? Rəssamlıqla uşaqlıqdan məşğul oluram, amma sırf boyalarla qara qələmlə işləyirdim. Kofe artı 2013-dən başlamışam, tələbə vaxtından. Və kofe içməyi sevmirəm düzün desəm, heç içməmişəm. Və yoxlamaq istədim. Gördüm, hamı kofe ilə belə nəsə eləyir, içir falan. Mən də bir şeylər eləmək istədim. Ağlıma şəkil gəldi. Ümumiyyətlə, hər zaman belə olur. Əgər diqqət etmişsinizsə, məsələn, internetin yaradıcısı internetə girmir. Böyük bir, məşhur bir saytın yaradıcısı əmin o sayta girmir. Ədviyyat ixtiracısı ədviyyatı sevmir. Ədviyyatı istifadə etməyi sevmir. Yəni, bir insan bir işlə məşğul olur, amma əslində o işlə özünün heç bir əlaqəsi yoxdur, ona qarşı bir istəyi sevgisi yoxdur. Siz yavaş-yavaş başlayın. Sizə nə lazımsa mən verə bilərəm. Mənə isti su lazımdır. İsti su lazımdır. Bir bardaqda, piyalədə necə? Yəni, stəkan da olabilir. Belə bir piyalə. Aha. Bir dənə balaca qab olsa kofeni əridə bilməyəm. Belə bir bardaqda verim. Olsun. İki dənə istəyirsiniz elə verin. Necə? İki dənə eləsindən verin. Biri su, biri boş. Özünüz də gəlib götürə bilərsiniz. Gəlin, gəlin mətbəxə. Gəlin mətbəxə, hansılar sizə daha uyğundursa onları götürün. Mən də burada qəhvə dəmləyəcəm. Buyurun.
Özünüz hansılar, nə sizə lazımsa onlardan götürün. Mən isə dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Contact Home-da bərəkətli Ramazan günləri başlayıb. Ramazan ayı boyunca bütün məhsullar həm münasib qiymətə, həm də münasib şərtlərlə təklif olunur. Contact Home-da nəqd və taksit kartları alış zamanı xüsusi indirimlər var. Nəqd alış zamanı məhsula indirim olunur. Üstəlik, indirimli qiyməti də 3 ay hissə hissə ödəməklə əldə etmək mümkündür. Ətraflı məlumat üçün ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Contact Home saytına daxil olun. Təşəkkürlər Nur çörəyə. Nur çörək təbiidir. Nur çörəyin hazırlanması üçün nəzərdə tutulmuş unun 70% öncədən acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Və bu turşuların hesabına da çörək mədədə tez həzm olunur. Çörəyin yumuşaq və dadlı olması üçün onun hazırlanmasına 4 saat 20 dəqiqə əmək sərf edirlər. Və acıtma texnologiyası sayəsində də mayadan 3 dəfə az istifadə olunur ki, çörəyimiz daha təbii olsun. Nur çörək təbiidir və sizin üçündür. Təşəkkürlər Nur çörəyə. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları 100% məhv edir. Tərkibindəki yüksək keyfiyyətdə 72% etil spirtindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan başqa maddənin tərkibində qlisirin və parfüm də var. Qlisirin əllərin qurmasının qarşısını alır, o yumşaq saxlayır. Tərkibindəki parfüm isə spirtin kəskin iyini azaldır, xoş və rahatlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. Təşəkkürlər Gucci Dora yağlarına. İtaliyanın ən keyfiyyətli bitki yağlarından biri olan Gucci Dora yağlarını təqdim edirik. Müxtəlif növ zeytun yağları yeməklərin və salatların hazırlanmasında istifadə olunur. Gucci Dora qarğıdalı yağları, həmçinin düyü və üzüm çərdəyinin yağı, qoz yağı çeşidləri də var. Xüsusi olaraq idmanla məşğul olanlar üçün də xüsusi yağlarımız var. Bütün bunları Berlin MP mağazalar şəbəkəsindən çox münasib qiymətə, həmçinin topdan və pərakəndə olaraq da əldə edə bilərsiniz. Prostakvaşna, yepyeni dostumuz olan Prostakvaşnaya təşəkkürlər. Hər şey süddən başlayır. Prostakvaşna isə Belarusiya firmalarından ən yaxşı, təzə və keyfiyyətli ekstra dərəcəli südü ilə başlayır. Elə buna görə də bu marka yalnız yüksək keyfiyyətli süd məhsulları təklif edir. Bu, azərbaycanlı evdar qadınların və onların sevimli ailə üzvlərinin çox dəyər verdiyi bir şeydir. Hər bir məhsulda keyfiyyət şöbəsinin əməkdaşları tərəfindən diqqətlə izlənilən 5 keyfiyyət zəmanətini tapa bilərsiniz. Məhsulların istehsalında istifadə olunan bütün süd yalnız Belarusiya fermalarından gətirilən təbii və konservantsız, həm də antibiotik olmaması üçün test edilmişdir. Təşəkkürlər bütün dostlarımıza və Fayda Tikiş kampaniyasına da təşəkkürlər. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş kampaniyasına təşəkkürlər. Özəlliklə Gülü xanım sizə. Hə, kekimiz hazırlandı və balaca dostlar dedim, bunu çox sevirlər. Elə bir balaca dostumuz zəng edib, tükəz zəng edib. Alo. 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 Salam əleyküm, tükəz. Salam. Necəsən? Yaxşı. Sən şirniyyat sevirsən? Biraz qəribə sualdır, düzdür. Amma? Yox. Yox? Aram yaxşıdır, amma anam çox sevir. Sən şirniyyat sevmirsən? Sevirəm, amma ən çox tat sevirəm. Haa, deməli, sabah ananın ad günüsüdür. Xeyr, mən anama şəxsi analar günlük istəyirəm, şimancı tort pişirmək istəyirəm. Tort pişirmək istəyirsən, həə, əcəb edirsən. Qəşən bir tortun reseptini, dəsturunu deyim sənin üçün? Deyim. Sadə bir dəstur deyim sənin üçün? Yaxşı. Yaxşı. Sən diqqətlə qulaq az, çox sağ ol tükəz zəngin üçün, diqqətlə qulaq az. Və Ağa Kərim əmimiz hər üçün qəşən-qəşən onun yavaş-yavaş onun dəsturunu desin. Deməli, götürürsən 6 dənə yumurta. 6 dənə yumurtaya, hər bir yumurtaya görə 1 çay qaşığı şəkər tozu dökürsən. Bunu qəşən-qəşən verirsən böyüklərdən kiməsə, onlar qəşən-qəşən bunu qarışdırırlar. Qarışdırandan sonra oraya 2 xoray qaşığı duru yağ dökürsən, 6 xoray qaşığı buğda unu dökürsən, yarım çay qaşığı qabartma əlavə edirsən. Ürəyin istəyirsə, bir az onun qəhvəyərəyində olmasını istəyirsənsə, ora kakao da əlavə edə bilərsən. Bu sənin özün üçün, öz zövqündür. Və bunu göndərirsən sobaya 180 dərəcədə 7-8 dəqiqə ərzində bişəcək. Bişəndən sonra hazır biskviti qəşən-qəşən necə lazımdır, özün üçün belə qat-qat kremlə birlikdə yığ. Üstünü də ürəyin istəyən şokoladlarla bəzə. Ananın ad günündə olar. Yəqin ki, bunu ata ilə birlikdə hazırlayacaqsan.
Çünki atan zəng etmişdi və o xahiş etdi ki, sənin istəyini biz reallaşdıraq və o dəsturu sənin üçün səsləndirək. Deməli, krem isə sadə bir kremdən istifadə et, tükəz. Sadə krem dediyim zaman qaymaq, ataya deyirsən, qaymaq alır, 35-37% yağlığında olan bir qaymaq alır. O qaymağı qəşən qarışdırırsınız, sadə krem olur. Və yaxud da kərə yağını, 200 qram kərə yağına 300 qram qatlaşdırılmış süd əlavə etməklə qəşən bir krem hazırlaya bilərsiniz. Bu qədər sadə. Mən isə bugün kek hazırlayıram. Elvina xanım, kek hazırlaya bilirsiniz ümumiyyətlə? Bəli. Bəlkə deyirəm, gəlib bugün burada bir kek hazırlayasınız. Hə? Aha. Yoxsa elə rəsim çəkmək yaxşıdır? Məncə rəsim çəkmək yaxşıdır. Sakitcə rəsim çəkmək. Rəsim çəkmək, rəsim ümumiyyətlə necə bir aləmdir? Onu necə tərənnüm edərdiniz? Rəsim necə aləmdir? Yəni, çox zaman deyirlər ki, rəsim çəkən insanlarla söhbət etmək biraz qəliz məsələdir. Çünki onlar söhbətdən kənardırlar. Yəni, söhbət etməklə o qədər də araları olmaz. Əslində, biraz elədir. Yəni, mən də tək qalmağı daha çox üstün tuturam. Aha. Çünki, yəni, tək qalanda özünlə söhbət edə bilirsən, özünlə ola bilirsən. Amma kampaniya olanda da söhbət edirəm. Bəs ən çox sevdiyiniz, daha çox ona pərəstiş etdiyiniz bir rəssam varmı? Yox. Yox? Qəribədir. Yəni, heç bir rəsimin sahibini, hansısa bir rəsimin çəkən onun rəssamı? Yox, niyə? Çünki çox gözəl rəssamlar var təbii ki. Amma sırf mən kofi ilə məşğul oluram deyə. Aha. Yəni, digər texnikalar mənə elə də maraqlı. Maraqlı deməyim, amma elə də cəlb eləmir məni. Bu sahədə ümumiyyətlə özünə bir rəqib görürsəm, yoxsa? Kofi artda. Kofi artda, aha. Azərbaycanda xeyir. Azərbaycanda xeyir. Bəs xaricdə, dünyada kim olsa, deyərsən ki, hə, bu haradasa, haradasa yav da ya. Xaricdə var yaxşı çəkənlər. Rəqib deməzdim, amma yaxşıdırlar. Yaxşıdırlar, amma onlar da rəqib deyirlər. Rəqib deyirlər. Çünki hərəmizin öz texnikası var. Onlar başqa texnika ilə işləyir, mən başqa. Elina, sizdən başqa qəhvə ilə rəsim çəkən var ümumiyyətlə? Mən işləyəndə yox idi, amma hal-hazırda yavaş-yavaş artım var. Yavaş-yavaş artımlar var və işləyirlər. Mən səhv etmirəmsə, 2 il öncə bizdə bir xanım gəlmişdi bizim qonağımız. Mən idim. Siz olmuşdunuz? Onda çox dəyişmişsiniz, yadımdan çıxıb. Və siz bizim üçün Nuş olsun yazısını yazmışdınız. Ötən verilişimizin, keçmiş verilişimizin adı olaraq Nuş olsunu yazmışdınız. Və o bizdə bir müddət, bax, buralarda haradasa bir yerdə belə bir asılı şəkildə qalmışdı. Və doğrudan da çox keyfiyyətliydi. Və maraqlı idi ki, uzun müddət qalmasına baxmayaraq, onun rəngi də getməmişdi, rəngi açılmamışdı və yaxud da sarımtıllıq olmamışdı. Özünüz üçün bir sərgi keçirmişsiniz, yoxsa yox? Keçirtmişəm, bəli. 2018-ci ildə sərgim olub. Aha. Sırf kofi ilə olub işlər. O da Azərbaycanda ilk dəfə idi ki, kofi artla, qəhvə ilə sərgi açılmışdı. Aha, bəs tələbələr necə var? Tələbələr var, amma götürmürəm, çünki İstəyənlər, öyrənmə istəyənlər var. Aha, işləyirəm deyə tələbə götürməyə vaxtım olmur. Aha. Elvina xanım, yəqin ki, bunun bir incəliyi var da. Yəni, onu yəqin siz də kimdən öyrənmisiniz? Xeyr, kofi artı özüm öyrənmişim. Özünüz öyrənmişsiniz. Necə öyrənmişsiniz onu? Mən birinci tələbə vaxtı olanda vərəqləri köhnəltmək üçün istifadə edirdim bunu. Aha. Elə bil ki, qəhvə ilə vərəqi köhnəldirdim. Daha sonra üstündə qələmlə işləyirdim. Amma sonradan şəkilin özünü də qəhvə ilə işləmək qərarına gəldim. Və uğurlu alındı. Bəlkə yeni bir ideya verək və siz bu dəfə qəhvəni bir şəkilin üzərində, sadə kağızın üzərində yox, hansısa bir boşqab üzərində və yaxud da bakal üzərində işləyəsiniz? Olmaz axı. Olmaz, mümkün deyil. Niyə? Çünki hopmalıdır. Tamamilə bunun canını hopmalıdır. Ona nəyəsə əlavə etməklə ona hopdurmaq olmazmı? Xeyr. Məncə olar. Necə? Məncə olar, çünki onun xüsusi kimyəvi tərkibinə nəzər yetirəndə onunla hansısa bir, məsələn, indi bu dəqiqə onun dərinliyinə gedə bilmirəm. Çünki onun dərinliyinə getmək üçün ayrıca bir vaxt sərf etməliyəm. Təbii ki. Amma mən sizə istəsəz, o barədə köməkli eləyərəm. Olar. Ki, həqiqətən, çünki bu boşqabların, bakalların, stəkanların, bunların hamısının materiallarını və tərkiblərinin nədən olduğunu
bilirəm deyənə onunla bunun uyğunluğunu tuta bilərəm. Yəni ki, hətta boşqabın üzərində çəkilmiş qəhvəni elə etmək olar ki, o tamamilə boşqabın öz rənginə hopsun. Qalıcı da olsun. Qalıcı da olsun. Onu bilmirəm. Yəni etmək olar. Bu barədə dəyib yoxdur. Mən sizə bir balaca oradan amma bir araşdırma edim o barədə. Ondan sonra köməkli edərəm. Keklərimiz sobada pişmədədir. Yavaş-yavaş qəşən qabarıb. Və əgər diqqət etsəz, bəlkə də oradan hələ tam görsəmir. Mən deyirdim ki, yarıya qədər qaşıqla qoymaq lazımdır ki, yarıya qədər qaşıqla qoyanda qabardığı zaman öz formasını, kek qabından çıxmır və öz formasını itirmir. Burada maraqlı rəsimlər var. Mən istədim bu rəsimlər barədə biraz ətraflı danışaq. Məsələn, bir-bir. Hamısının barəsində, Elin axan? Bir-bir. Məsəl üçün, bunu deyək. Aha. Burada mən daha çox qadın obrazlarını işləməyi sevirəm, onu deyim ilk öncə. Yəni, demək olar ki, bugünə kimi ancaq qadın obrazları işləmişəm, indi-indi başqa texnikalara keçmişəm. Qadın işləməkdə də sevməyimin səbəbi odur ki, qadınların üz cizgiləri daha fərqli olur və daha incə olur. Çəkmək daha xoş olur mənə. Məsələn, buradakı fikir nəyi bildirir? Hər bir insan bir rəsmə 5 insan baxsa, hər biri başqa-başqa fikirlə baxacaq ona. Sizin fikriniz burada nədir? Burada sadəcə qəmgin qızdır. Yəni, üzüntülü bir qızdır, xanımdır. Üzüntülü bir xanımdır, bəs üzündəki... Belə deyil, aksesuardır. Aha, bir aksesuar kimi onun üzərində. Yəni, xanım yenə də bir xanım, şəkildəki xanım da olsa ona bir xanım kimi yanaşır ki, nə də olsa mən ona bir xanım kimi yanaşıb, qoy onun da bir aksesuarı olsun. Bizim bir dietoloq xanım var ki, hər zaman bizim qonağımız olur. Ofeliya xanım da ayrıba. Ofeliya xanım hal-hazırda bizim verilişi izləyir və zəng edib fikirlərini bizimlə bölüşmək istəyir. Ofeliya xanım. Salam. Salam, hər vaxtınız xeyir, Ofeliya xanım. Hər vaxtınız xeyir olsun, necəsiz? Hər kəsi salamlayıram burdan. Əleyküm salam, təşəkkürlər, çox sağ olun. Ofeliya xanım, bəli, nə yaxşı ki zəng etdiniz və sizinlə paylaşmaq istədiyimiz və öyrənmək istədiyimiz maraqlı olan bəzi nüanslar var ki, onları sizdən öyrənmək istərdik. Qəhvənin insan orqanizmə nə kimi təsiri var? Bəli, ümumiyyətlə, mən ilk öncə qəhvənin tərkibi haqqında, möcüzələri haqqında qısaca məlumat verim. Aha, buyurun. Qəhvənin tərkibində çox sayda vitamin və minerallar var, antioksidantlarla çox zəngindir. Tərkibində magnezyon, B2, B3, B5 vitamini, potasiyum, kafein və bir çox faydalı vitaminlər var. Bunların sayəsində qəhvə insan orqanizmini gücləndirir, xüsusilə immun sistemini, metabolizmi aktivləşdirir, xüsusilə təhriz zamanı, artıq çəkidən əziyyət çəkən insanlar istifadə edə bilərlər, çox effektlidir, yağ yanmanı gücləndirir, əzələni möhkənləndirir. Yəni, qəhvə möcüzəli bir bitkidir və həmçinin əhval-ruhiyyəni də yüksəltməyə qadirdir. Xüsusilə yorğunluğu aradan götürür və aktivlik verir. Ancaq xüsusilə onu vurguluyum ki, şəkər xəstəliyində, ikinci tip şəkər xəstəliyinin yaranmasını önləyə bilir. Çünki qanda şəkərin miqdarını normallaşdıra bilir. İnsulin dirənci deyilən bir xəstəliyi norma daxilində saxlaya bilir. Və bir də onu bildirmək istəyirəm ki, izləyicilərimizə həm də qəhvənin mənfi tərəfləri də var. Mənfi tərəflər nə zaman yaranır? Yəqin ki, hər kəsə bu maraqlıdır. Qəhvə qəbulunun normadan artıq olduğu zaman. Əgər günlük ümumiyyətlə məsləhətli 2 fincan qəbul etmək, yəni hər bir şəxs gün ərzində 2 fincan sadə qəhvə qəbul etsə, onun ancaq faydasını görəcək. Amma artıq 4-5, hətta 6 fincan belə qəhvədən içənlər var. O da xüsusilə bildirmək istəyirəm ki, orqanizmdə kafein sayəsində, bilirik ki, kofein tərkibində kifayət qədər kafein olduğuna görə asılılıq yaradır və bunun nəticəsində də bir çox özünlə mənfi xüsusiyyətlər gətirir. Orqanizmdə xüsusilə asılılıq yaradır, panika və həyəcan yaradır, hətta panik atakaçan gətirib çıxarda bilir, təzyiqi yüksəldə bilir, qan təzyiqində problemlər yaşayan insanlarda, qanda şəkərin səviyyəsini eyni miqdarda normada saxladığı kimi çox qəbulu zamanı hətta bunu artıra bilir. Və artırdığına görə artıq qanda şəkərin miqdarını yüksəldir və burada şəkər xəstələri üçün də xüsusilə problem yaratmış olur. Bir də bunu bildirmək istəyirəm ki, qəhvənin xüsusi içmə qaydaları var. Axşam saatında məsləhət görməzdim.
Çünki tərkibindəki kafein sayəsində yuxusuzluq gətirə bilir orqanizmə və bu zaman yuxu qaçması baş verə bilir. Xüsusilə yuxusuzluqdan əziyyət çəkən insanlara heç də məsləhət bilmirəm ki, axşam saatlarında və ya yatmazdan öncə qəhvə içsin. Və bir şey də vurgulamaq istəyirəm, bilirsiniz ki, hazır qəhvələrin tərkibində bir çox qatqı maddələri, şəkər, xüsusilə kremalardan istifadə olunur. Onların həm tərkibindəki kalorilər sağlıqsız kalorilərdir və həm də yüksək kalorilidirlər. Orqanizmə mənfi təsir göstərdiyi üçün qəhvəni sadə halda içməyiniz, yəni şəkərsiz, sadə halda rafinə olunmamış qəhvədən istifadə etməyiniz daha məqsədə uyğundur. Bir də onu deyim ki, qəhvə içən zaman mütləq yanında maya qəbul etməyiniz mütləqdir. Çünki qəhvə orqanizmdən su atımını artırdığına görə susuzlaşma yarada bildiyi üçün mütləq şəkildə onu içdiyimiz maya ilə kondensasiya etmiş oluruq. Yəni bu qaydalara əməl etsəniz, inandırım ki, qəhvəni rahatlıqla içə bilərsiniz. Faydalarını bilərsiniz. Aha. Təşəkkürlər Ofeliya xanım, çox sağ olun, çox vacib məqamlara toxundunuz. Minnətdarıq, siz bizim hər zaman qonağımız olduğunuz kimi həm də daimi izləyicimizsiz. Buna görə xüsusi təşəkkürlərimiz var. Çox sağ olun Ofeliya xanım. Ofeliya xanım maraqlı fikirlərini bölüşdüm. Mən keki hazırladım, kek sobada. 1-2 dəqiqəyə sobadan onu götürəcəm və kekin hazırlanmasında istifadə etdim bir dənə yumurta. Bir yumurtaya 4 xoray qaşığı şəkər tozu əlavə elədim. Bunu qəşən ağarana qədər qarışdırdım. Üzərinə 45 qram 1 xoray qaşığı yarım kərə yağını əlavə etdim, otaq hərarətində olan kərə yağını və bunu yenidən qarışdırmağa davam etdim. Daha sonra bir xoray qaşığı qəhvə əlavə etdim, sonra yarım çay qaşığı qabartma tozu, yarım çay qaşığı vanil, bunları hər tərəfli qarışdırdıqdan sonra məndə 6 xoray qaşığı un lazım oldu həmin o xəmirə. Amma ola bilər 8 xoray qaşığı, maksimum 9 xoray qaşığı qəbul oluna bilər. Amma 6-dan aşağı da olması düzgün deyil, çünki onda çox duru ola bilər və kekiniz bişdiyi zaman duru halda çox yumuşaq bişmiş ola bilər. Çünki nəzərə alın ki, birazdan mən onun üstünə qaymaq da əlavə edəcəm və o qaymağı tam olaraq öz canına çəkməlidir. Yavaş-yavaş qaşıq-qaşıq orada qaymağı əlavə edirik ki, tam olaraq öz canına onu çəkə bilsin. Bunu şokoladla da etmək olar. Necə şokoladla? Ərinmiş şokoladı üzərinə əlavə etməklə. Jelatini istifadə edirəm və xanımların ən çox, belə deyək, mətbəxtəki ən yaralı yerlərindən biri də məhz jelatinin istifadə olunmasıdır. Jelatini istifadə etdiyiniz zaman çox vaxtı görürsünüz ki, ya ondan xaş iyisi gəlir, yəni sümi iyisi gəlir, yağ iyisi gəlir və yaxud da çox xoşa gəlməz, spesifik bir ətir olur ona, o ətir gəlir. Bu ətirin gəlməməsi üçün nə etmək lazımdır? Deməli, jelatinin 1-4-ə nisbətdə, yəni 1 xoray qaşığı jelatinə 4 xoray qaşığı su əlavə etmək şərti ilə onu bir balaca suda qabardırsınız, onu islaqda saxlayırsınız. Daha sonra o qabarandan sonra, islaqda qalandan sonra onu istifadə edə bilərsiniz. Mən burada 1 xoray qaşığı jelatindən istifadə etdim, yarım qaşığını qarağat şirəsinə əlavə etdim, yarım qaşığını isə albalı şirəsindən. Burada qarağatla albalı şirəsinin nə rolu var, nə işi var? Bunu bir azdan deyəcəm, amma bir zəngimiz var. Alo! Alo, sabahınız xeyir, Ağakəlim Mustafa. Hər vaxtınız xeyir, Gülsabah xanım. Çox var olasınız. Mən sizin suci pərəstişkarınızam, oğlum. Təşəkkürlər, var olun. Çox sağ olun, Gülsabah xanım. Səbirsizliklə gözləyirəm sizin birlikinizi. Öyrənirəm sizdən. Mənim 60 yaşım var. Öyrənirəm də hələ də istəyirəm sizin yeməklərdən. Maşallah, Allah ömür versin sizə. Allah böyüklükdən əskik etməsin. Gülsabah xanım, qəşən bir qəhvə dəmləyə bilirsinizmi? Mən qəşən çay dəmləyirəm, amma heç vaxt qəhvəni oğlum dəmləyir. Qəşən də başını səhərdən amma qaynadır, bilmirəm, onu içmək olar olmaz oğlum. Nəyi, necə bir də? Kofini dəmləyir, bir də görsən yadından çıxır, aşır, onu içmək olar. Olar, heç bir, yəni onda çaydakı kimi bir xüsusiyyət yoxdur ki, çay qaynadısa, onu içmək olmaz. Qəhvə daşdısa, içmək olar, amma belə deyək də, onun dadını, yağını, ləzzətini itirmiş olursunuz. Ümumiyyətlə, Gülsabah xanım, çox maraqlı bir nüansa toxundunuz, çox sağ olun zənginiz üçün. Mən bu barədə biraz ətraflı danışmaq istəyirəm. Deməli, qəhvəni dəmləyəndə, bəzən görürsən də, qəhvələr gəlir yanında bir qəşən lokumu ilə, fındıqlı lokumu, paşa lokumu ilə, paşa lokumu ilə laf əl olur, çünki orada qaymaqlı ləzzət var. Və qəhvəni dəmləyəndə üstündəki qalın köpüyü, bəzi adamlar, xanımlar
qəhvənin üstündəki dəmləyəndən sonra köpüyü yığır, bir-bir fincana əlavə edir, ondan sonra qəhvəni süzür. Amma bu doğru deyil. Qəhvəni elə dəmləməlisən ki, o köpüklü olsun. Və bunu necə dəmləmək lazımdır? Nə etmək lazımdır? Qəşən köpüklü olsun. Reklamdan sonra deyərəm. Kekimiz hazır və əsas məsələ qalır. Bunu kekin qəşəm elə südlə, südü bunun tam canına hopdurmağa, kekin üst hissəsindən biraz bax belə kəsirik ki, keki tam olaraq südü qaymağı, daha doğrusu qaymağı tam olaraq öz canına hopdursun. Ondan sonra onun üzərinə qarağat və sonra bunları da onun üstünə yerləşdirəcəm. Onu da deyim. Hə, qəhvənin dəmlənməsindən deyirdim. Deməli, bir qəhvənin dəmlənməsi üçün götürürsünüz bir fincan, qəhvə fincanı üçün bir çay qaşığı qəhvə, yarım çay qaşığı şəkər tozu və suyunu da əlavə edirsiniz. Su amma qaynanmış su olmalıdır. Qaynanmış su olanda həmin o köpüyün də olması çox olur. Bəzi adamlar deyir ki, yaxşı qarışdıranda, yaxşı onu belə çalanda o qəşən köpüy edir. Yox, onun suyundan çox şey asılıdır. Və bunları qarışdırırsınız, bircə dəfə qəşən bunu qarışdırırsınız, ondan sonra qoyursunuz odun üstünə. Yavaş-yavaş dəm alır. Onu baqqıldamağa qoymayın, yəni qaynamağa qoymayın. Başın üstündə dayanın, orada 4-5 dəqiqə vaxtınızı aparacaq. Qəşən bir bağlaca, bak, yəni o baqqıltı olmasın da, yəni üzərinə bir köpük gəldisə, çəkin bir kənara. Çəkəndən sonra, məsələn, bu deyək ki, qəhvə dəmləyəndir. Qəhvə dəmləyəni sadəcə bax belə yerə, masanın üstünə çırpırsınız və üzərinə görürsünüz ki, ax, köpük gəldi. Ondan sonra hansı fincana, yəni 3 fincansa, 3 fincana da birdən tökürsünüz, üçünün də üstündə qəşən köpük olur. Deməli, südü, qaymağı daha doğrusu. Qaymağı əlavə edim kekin üzərinə. Elvina xanım, qaymaq, ümumiyyətlə, süd istifadə edirsiniz rəsimlərdə? Xeyr. İstifadə etmişsiniz. Yəni, heç ehtiyac olmur. Bir də ki, qəhvənin xüsusi bir növü varmı ki, şəkillər üçün yalnız və yalnız onlardan istifadə edirsiniz? Məsələn, təbii qəhvə olsa, əridərək istifadə eləmək olmaz ona. Təbii qəhvə olsa? Çünki təbii qəhvə suda ərimir. Aha. Yəni, pişirmək lazımdır onu. Hə, sizə lazım olan o, elə bax, banklarda. O qara qəhvələr olur. Aha, aydındır. Bankalarda, onlardan istifadə eləmək olar. Aha. Mən burada kekin üzərinə qaymağı əlavə edirəm və bu tam olaraq canına hopsun. Ondan sonra mən ora qarağat və albalı şirəsini də əlavə edəcəm. Deməli, izləyicilərimiz zəng ediblər. Sual verirlər ki, orada bəzi rənglər var. Aha. Bəzi boyalar var. Onlar da mı qəhvədir? Xeyr, onlar boyadır. Onlar xüsusi boyalardır. O boyalar ki, xüsusi olaraq rəsim üçündür. Yəni, belə deyil, sizdə yalnız qara olan hissələr qəhvədən olur. Bəli, bəli. Yəni, məsələn, bu şəkil və bu şəkil sırf qəhvədir. Aha. Amma eləsi var ki, boya istifadə edirəm, miks edirəm ikisinin qarışığını. Xanımlar zəng edirlər və deyirlər ki, Elvina xanım nə olar ki, bir 10-ca dəqiqəlik də olsa bizə bir master klas verərdi və bir sadə vərəqin üzərində dəmlənmiş qəhvə ilə necə işləmək olar onu göstərərdi. Yəni, düzgün şəkildə. Yəni, bir usta dərsi verərdiniz. Olar. Buyurun, o zaman başqa bir sadə bir... Elə orada. O elə orada olsun. Orada da göstərə bilərəm. Rəsim üzərində. O zaman yaxından göstərək və danışa-danışa onları edin, zəhmət olmasa. Deməli, nə inirik? Bizə isti su lazım olur. İsti su götürürük, qəhvə götürürük. Belə qara qəhvə olur bankada. Onu əlavə edirik qabağa. Aha. Birinci eskizi çəkmək olar. İstəyənlər çəkə bilər, istəməyən çəkməyə bilər. Yəni, qələmlə sadə eskiz edirik. Daha sonra isti su ilə biz bu qəhvəni əridirik. Amma qəhvə özü, öz xodu ilə ərisə daha yaxşı olar. Yəni, tez-tez əritməyə məcbur eləməyin onu. Özü öz xoşu ilə əriyəndə daha yaxşı olur. Hə, onda topa qalmır. Belə isti su tökürür üstünə, o əriyir. Günara xanım zəng edir, sual verir ki, mən də qəhvə ilə işləyirəm və ətirləndirmək üçün xüsusi ədviyyatlardan istifadə edirəm. Nəyə ətirləndirmək üçün? Rəsmi ətirləndirmək üçün. Yəni, rəsimdən də ətirin gəlməsi
Rəsimdən zaten qəhvə ətri gəlir də, ona niyə əlavə bir şey qatar? Başqa bir ədviyyatlardan istifadə edirsiniz ümumiyyətlə? Harada rəngin dəyişməsi üçün və yaxud da tünd açıq olması üçün. Vəfa xanım zəng edib, alo. Alo. Hər vaxtınız xeyir Vəfa xanım. Salam, salam usta, necəsiz? Təşəkkürlər, çox sağ olun, var olun. Sizi salamlayıram, sizə can sağlığı, görüşünüzü də uzun ömür arzulayıram. Həmçə belə güzəl verilişlər inşallah arzulayıram. Çox sağ olun. Ağırkəmizdə mən sizə bir sualım var. Buyurun, buyurun. Deməli, mən neçə ildir şirniyyat suyam da demək olar, şirniyyat hazırlayıram. Amma bu son vaxtlar vanil sosunu hazırlayıram. Nəsə ürəyimcə olmur da. Nəyi hazırlayırsınız? Vanil sosu. Aa, vanil sosu. Aha, standart vanil sosu. Vanil sosunu hazırlayıram. Deməli, ilk dəfə birinci hazırladığım bir 5 dəqiqə, 10 dəqiqə ərzində çox gözəl olur. Yəni, duruluğu, normal, qəşəy, hər şey yaxşı. O bir gün ki qalır və yaxud bir neçə saat, 6 saat, 5 saat sonra vanil sosu çox belə bərkir, bərk hətta çürümüş kimi olur, parçalanır. Mən istərdim, yəni düzgün, normal bir vanil sosun. Siz bir dənə mənə zəhmət olmasa nisbətləri deyin, nəyi nə qədər istəyir? Bir litr süt hazır, bir litr süt, aha, bir yumurta, 200 qram pesok, 70 qram un, 30 qram kraxmal, 5 qram da vanildən istifadə edirəm. Yəni bərkir, hazırlayıb sonra bərkir. Aha, indi burada bir məsələ var. Birincisi, bax, eyni proporsiyayla, eyni miqdarla, zənginizə görə təşəkkürlər Vəfa xanım, çox sağ olun. Eyni miqdarla mən də həmişə, bax, həmin o nisbətlə hazırlayıram. Sadəcə olaraq mən şəkəri artıq edirəm. Həm onun dadının yaxşı olması üçün, həm də kremin uzun müddət yaxşı qalması üçün. Və əsas məsələ odur ki, iki dəfə artıqdır mən elədiyim dəsturda. 400 qram mən şəkərdən istifadə edirəm. Bir də ki, onu hazırladığınız zaman bir az gözlüyün və nişastanı hələ əlavə etməyə tələsməyin ora. Nişastanı da birbaşa toz şəklində qaymağa qatmayın. Nişastanı ayrıca soyuq südlə həll edin bir kənarda. Ondan sonra nişastalı südü həmin o qaynayan, qarışdırdığımız həmin o qaynayan südə əlavə edirik və durmadan onu qarışdırırıq ki, orada tutsun. Bir də ki, həmin o nişastalı südü də birdən qatmaq olmaz. Yəni, birbaşa onu oraya boşaltmaq olmaz. Çünki onda orada kütləşmə ola bilər və kremi çürüdə bilər və yaxud da hazırlanandan sonra hərarətin dəyişməsindən, yəni hərarətin düşməsindən həmin kremin bərkiməsinə, o yağ kimi bərkiməsinə gətirib çıxara bilər. Ona görə də çalışın onu damcı-damcı, yavaş-yavaş əlavə edib onu qəşəng öz formasında saxlayasınız. Mən burada qəhvəli keki hazırladım, amma nəsə ora bir rəngarəngli gətirmək istəyirəm. Və istəyirəm ki, ora portağal və kivi əlavə edeyim. Necə olar sizcə, Elvinə xanım? Gülə meyvə yoxdur. Gülə meyvə, albalı var, amma albalı ilə qarağat şirəsindən istifadə edirəm deyənə. Albalını orada əlavə etsəm, o artıq olar. Çünki albalı və qarağat şirəsini də fərqli-fərqli orada istifadə edəcəm. Və əsas məsələ bunun soyaq. Hə, bugün uşaqlar üçün, deməli, kek hazırladıq və mənim bugün özəl bir təbrikim olacaq. Özəl bir aparıcı kimi, bir ata kimi çıxışım olacaq. Çünki bugün mənim balacamın, bütün bugün doğum günü olanları təbrik edirəm, ürəkdən təbrik edirəm. Bugün mənim balacamın, qızımın bir yaşı olur. Onu ürəkdən təbrik edirəm, ona can sağlığı, uzun ömür arzulayıram. Və bir ata kimi ona sadəcə bircə bunu arzulamaq istəyirəm ki, nə olursa olsun, quru çörəklə də olsa böyüsə, əsas odur ki, atalı, analı, sağlam, namuslu, şərəfli böyüsün. Bir qız uşağı üçün mənə elə gəlir ki, bundan artıq heç nə ola bilməz. Və analardakı, təbii ki, hər zaman mən demişəm, ad günüsü olanda, kimin ad günüsü olmasından asılı olmayaraq, mən hər zaman birinci anaları təbrik etmişəm. Odur ki, elə bugün də ilk dəfə ana olmasından bir il ötməsini münasibətindən öz xanımım Günnar xanımı təbrik edirəm. Ona can sağlığı ailəmizin üstündən, valideynlikdən, analıqdan əskik olmasın. Çünki ailənin formalaşmasında, ailəni ayaq üstə saxlayan əsas xanımdır, əsas evin xanımıdır. Evi yıxan da, evi düzəldən də, quran da, onu ayaq üstə saxlayan da məhz xanımlardır. Təşəkkürlər hər bir kəsə, kimlər ki, ad günü münasibətindən təbrik ediblər. Allah bütün balalarımızı qorusun və ad günü olan hər kəsi ürəkdən bir daha təbrik edirəm. Təşəkkürlər Elvinə xanım, çox sağ olun. Və bu təbrikdə də, indi evdə də işim var da, indi axşama da bir
karantin günləridir, heç yerə getmək olmaz, evdə oturmaq lazımdır. Elə evdə oturaraq da, ailə içində, sözün əsr mənasında evdə oturaraq ad günlərini, xoş günlərini keçirmək nə qədər bərəkətli, nə qədər maraqlı, nə qədər ruzulıdır. Yəni, düz deyə, qovum əqrəbə, Allah hamı can sağlığı versin, onlarla da fərqlidir. Amma ailə ilə birlikdə ad gününü qeyd etmək, başqa bir ləzzətdir, başqa bir zövqdür və bu karantin günlərində də elə biz də ailəmizlə birlikdə evdə otururuq və evdən bayra çıxmadan ad gününü qeyd edirik öz ailəmizlə birlikdə. Və qəşəm maraqlı bir kek hazırladıq, qəhvəli kek. Qəhvəli kekin üzərinə əlavə etdim qaymaq, qaymağı tam olaraq hopdurdum kekin canına. Onun üzərinə əlavə etdim kivi və əlavə edirəm portağal. Portağalın yalnız mənə ləti lazımdır. Lətinin çıxarılması üçün xanımlar çox zaman sual verirlər ki, Ağakəmsin, necə olur ki, onu belə qəşən çıxarırsınız, pərdəsiz, filansız və onun pərdəsiz çıxması üçün hər iki tərəfdən, baş və arxa tərəfdən onu kəsdik, bax bu formada. Ruslan, buradan verək, zəhmət olmasa. Və bıçağı tam olaraq, bax, qabığın iç hissəsindən, bax belə, dirənmə üsulu ilə, bu qayda ilə qabığını kəsdik, götürdük hər iki tərəfdən. Bu qayda ilə eləyəndə həm lətini rahat çıxartmış oluruq, həm onu şirəli şəkildə saxlayırıq. Kekin hazırlanması üçün bir yumurtadan istifadə etdim. 4 xorək qaşığı şəkər tozu əlavə etdim, onu qəşən qarışdırdım. Üzərinə əlavə etdim 1 xorək qaşığı yarım kərə yağı. Daha sonra əlavə etdim ora qəhvə, 1 xorək qaşığı, yarım çay qaşığı vanil, yarım çay qaşığı qabartma tozu. Beləti bax, buradan çıxartdım belə. Yarım çay qaşığı vanil, yarım çay qaşığı qabartma tozu. Bir də ki, mənim hazırladığım bu dəsturla 6 xorək qaşığı buğda unu getdi ora. Amma ola bilər, 8-9 xorək qaşığına qədər ola bilər ki, lazım olsun. Bunu pərdəsindən çıxardıran pərdəsinin heç bir xeyri yoxdur. Ona görə də pərdəsiz olanda həm gözəl olur, həm yiyəndə də pərdə dişin arasında da qalmır. Belə xoş olmayan bir his gətirmir, acılıq da olmur. Acılıq verən əslində bu qabıq hissədir. Bir də bir məsələ var da, məsələn, bunun bu narıncı hissəsi var. Onda heç o acılıq olmur. Əksinə, onda şirinliyi var. Və onunla fərqli bir sos eləmək olar. Məsələn, bunu israf etmədən, atmadan biz sosumuza əlavə edə bilərik və sosda fərqli bir portağal ləzzətini duya bilərik. Jelatinlə birlikdə qarağat şirəsini etdik. Bunu əlavə edirəm, çox az miqdarda. Qarağatla albalını ona görə qarışdırıb eləmirəm ki, qarağatla albalını qarışdıranda qarağatdakı acılıq, albalıdakı turşuluq bir-biri ilə qarışanda xoş dad vermir və jelatinlə onu əlavə edirəm ki, tam olaraq üstündə qurusun, ondan sonra qarağat şirəsindən də əlavə edirək qurudum ki, dadlar qarışmadan fərqli-fərqli dadları hiss etdirsin. Rəsimdə, işte necə gedirəm, nə çəkilib orada, mən buradan görmürəm. Burada, baxa, orada bir fincan var. Qəhvədir və yanında cheesecake olsun. Yanda cheesecake olsun. Niyə tiramisu yox, məhz cheesecake olsun? Tiramisu sevmirəm. Tiramisunu sevmirsiniz, ona görə də olmasın. Mən dedim, yəni tiramisu içərisində qəhvə də var, içərisində kakao da var. Mənim cheesecake-im biraz fərqlidir. Mən cheesecake-də düz yiyən deyiləm. Amma biraz fərqli cheesecake-iləm. Ona bir qəşən bir tiramisu da əlavə edə bilərsinizmi? Tiramisu. Tiramisu, bax. Təsəvvür edin ki, bu bakalın içində tiramisu var. Və bu bakalda tiramisu var. Bu bakalı zəhmət olmasa oraya əlavə edəyim. Ki orada tiramisu olsun. Mən də bu vaxtdan səmərəli istifadə edərək dostlarımızdan məlumatları çatdırmaq istəyirəm. Verilişimizin baş sponsoru, verilişin xüsusi sponsoru Contact Home-dur. Contact Home-da bərəkətli Ramazan günləri başlayıb. Ramazan ayı boyunca Contact Home müştərilərinə daha münasib şərtlər təklif edir. Xüsusi endirimlər, ilkin ödənişsiz 24 ay faizsiz məhsullar, endirimli qiymətləri 3 ay hissəsiz ödəmə imkanı, bir sözlə çox yaxşı təkliflər var. Ayda cəmi 78 manat 80 qəpik ödənişlə Xiaomi Redmi Note 9S sahibi olmaq imkanınız da var. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da kontakt saytına daxil olun.
Nur çörəyə təşəkkürlər. Nur çörəyi təbiidir. Nur çörəyi yediyiniz zaman mədədə köp, ağırlıq, qıcqırma olmaz. Ona görə ki, nur çörəyin xəmiri tam təbii aparat üsulu ilə acıdılır. Bunun sayəsində də təbii vitamin və turşular yaranır ki, o vitaminlər, o turşuların sayəsində də çörək mədədə tez həzm olunur və özü ilə birlikdə olan ingredientlərin də həzm olmasına köməkli göstərir. Təşəkkürlər nur çörəyə. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları 100% məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan başqa maddənin tərkibində qliserin və parfüm də var. Qliserin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır. Tərkibindəki parfüm isə spirtin kəskinliyini azaldıb, xoş və rahatlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. İtaliyanın ən keyfiyyətli bitki yağlarından biri olan Cucidoro yağlarını təqdim edirik. Müxtəlif növ zeytun yağları yeməklərin və salatların hazırlanmasında istifadə olunur. Cucidoro qarğıdalı yağları, həmçinin düyü və üzüm çərdəyinin yağı, qoz yağı çeşidləri də var. Bütün bunları Berlin MP mağazalar şəbəkəsindən çox münasib qiymətə, həmçinin topdan və pərakəndə olaraq əldə edə bilərsiniz. Prostakvaşinaya təşəkkürlər. Hər bir məhsulda keyfiyyət şöbəsinin əməkdaşları tərəfindən diqqətlə izlənilən 5 keyfiyyət zəmanətini tapa bilərsiniz. Məhsullar istehsalında istifadə olunan bütün süd yalnız Belarusiya məhsullarda 2019-cu ildə Prostakvaşina südünün istehsalı üçün 95% ekstra dərəcəli süddən istifadə olunmuşdu. Bu isə ən yüksək dərəcəli süd növüdür. Bundan əlavə havadan, işıqdan və bakteriyalardan qorunmaq üçün 6 qatlı bir qablaşmaya yerləşdirilir ki, bu da uzun müddət saxlanılmasına imkan verir. Prostakvaşina xamasının dadlı və təzə olmasının sirri çox sadədir. Hazırlanması üçün yalnız 2 maddədən istifadə olunur ki, bunlar da qaymaq və mayadan ibarətdir. Təşəkkürlər bütün dostlarımıza. Uşaqlar üçün qəhvə olarmı? Uşaqlar qəhvə içə bilərlərmi? Deyə sual gəlir. Mən deyərdim, yox. Necə yox? 12 yaşına qədər olan uşaqlar qəhvə içməsə yaxşıdır. 12 yaşdan yuxarı isə təbii ki, o artıq zövqə baxır. Biz ümumiyyətlə bir xalq olaraq yalnız və yalnız təbii, yəni qəhvə də təbii deyə söhbət yox. Amma biz daha çox məhz çaya üstünlük verir ki, çaydakı başqa cür bir ləzzət var, başqa bir dad var. Düzdür, dünən də bir qonağımız oldu. O demişdi ki, 3 yaşına qədər uşaqlara çay verməyin, 3 yaşına qədər uşaqlara çay olmaz. Amma bilmirəm, yəni bəlkə də bu bizim qandakı inkubatordan irəli gəlir və yaxud da bu bizim bir irsi olaraq öyrəşdiyimiz bir daddır, bir ləzzətdir, ondan irəli gəlir. Amma biz çayı ta körpəlikdən sevirik. Hətta mən açıq deyim ki, mən də evdə körpəyə su verəndə bir balaca ona hərdən bir çay dolur verir ki, çayla fərqli bir dadı hiss etsin. Yəni, o az da olsa kafeini körpəliyindən örgədirik. Amma siz verməsəz də olar, özünüz biləsiniz. Yəni, hər bir valideyn özəl olaraq yanaşır. Deməli, bu şəkilləri, bu rəsimləri bir-bir göstərmək istəyirəm. Mən keçəm görmək. Görüntüsü gözəldir. Sadə bir qəhvə keki etdik və qəhvə kekinin üstündə də kivi, xüsusən albalı və qarağat şirəsinin qarışığı və portağalla birlikdə bambaşqa bir uyğunluq və onu yediyiniz zamanda sanki həm kapuçino dadı hiss edəcəksiniz, həm orada fərqli tünd bir qəhvə dadını hiss edəcəksiniz. Yəni, ondakı fərqliliklər çoxdur. Deməli, bir-bir burada hamısında xanım şəkillərdir. Bunlar tarixçəsindən bir balaca danışaq. Necə oldu ki, bu rəsmi çəkdiniz? Ya, əslində, baxıb çəkirəm. Yəni, mən fantaziya ilə çox redq olur çəkirəm. Ya, burada nəyə göstərmək istəmişsiniz bu? Dı xanımdır. Məsəl üçün, bu ölkələrindən ayrı düşmüş insanlar olur. Qaçqın kimi, məsələn. O insanlar, məsəl üçün, öz torpaqlarına necə baxır. Yəni, bu xanımı... Bu xanımın üzünün yarısı nə yoxdur? Yarısı o setkanın arxa tərəfindədir. Arxa tərəfində qalırıb. Aydındır. Buradan da barmaq. Setkadan baxır, bəli. Bu rəsimdə? Bu əslində portret idi. Sevdiyim bir xanımı çəkmişdim. O xanım kim idi? Sadəcə sevdiyim bir xanım. Sadəcə bəyəndiyiniz bir xanımdır. Xanım idi. Bu rəsimdə isə bu bir Afrikalı bir xanımdır. Qaradərili xanımdır. Qaradərili xanımdır. Və bunu çəkmişsiniz 2018-ci ildə, aprel ayının 15-də. Burada, yəni, məsəl üçün, görürsünüz, qəhvənin özəlliyi odur ki, eyni ton olsa da, yəni, baxanda bildiniz ki, qaradərilidir. Yəni, qaradərili də başqa tonda verirəm o rəngi üzdərisini.
Amma ağ, məsəl üçün, ağ dərili xanımdırsa, onda başqa tonda verirəm. Yəni, bir rənglə onu bildirmək lazımdır. Elvina xanım, gələcək üçün planlarınız nədir? Yəni, bunları xüsusi bir çərçivələrə almaq, bunları satışa bıraxılması, yəni, belə bir planlar, belə bir fikirlər varmı gələcək üçün? Adətən qəhvə ilə olan işlərimi çərçivəyə salmıram. Çünki həm qoxusu qalır çərçivə arxasında, hiss eləmək olmur. Həm də mən ümumiyyətlə rəsimlərimi çərçivələtdirməyi sevmirəm. Niyə? Çünki şişə arxasında olur. Mən rəsmə toxunaraq, yəni onu hiss eləmək oradakı rəngin təbiiliyini duya bilmirsiniz. Bəli, şişə istər-istəməz onu təbiiliyini itirir. Və bax, bu şəkil, bu şəkillə nəyi bildirmək istəmişsiniz bu rəsimlə? Deyəcək, bütün xanımlar gəmgindir məndə. Niyə bu doğrudan? Bax, o sual verəcək deyəmi? Əslində, özüm bilmədən çəkirəm. Yəni, sonradan deyiblər ki, bəs bütün xanımlar gəmgindir. Yəni, bu da xanımdır, duşdadır, amma təbii ki, makyajlandır. Sadəcə duşa girib, gəmlidir, ağlayır. Hiss olunur ki, öz sevgilisi ilə dalaşıb və ondan sonra gözünün qarasında qarışıb. Deməli, maraqlı suallar gəlir. O suallar bir-bir deyəcəm, sizə cavablandıracaqsınız. Və bir maraqlı fikir gəldi ki, Ağakərim ustu, zəhmət olmasa o rəsimləri eyniyin görünün, qəhvəyi gəlir. Aha. Bunu inəyim, o çoxdan işlənib. Gəlmir axı. Aba, bundan gəlir. Bu təzədir. Bundan gəlir, bəli. Bu başqa məsələ. Bir ay qoxusu qalır üstündə, bir aydan sonra yavaş-yavaş azalır qoxu. Bir ay qalır, bir aydan sonra bir ay quruyur ümumiyyət, yoxsa... Qurumaq tez quruyur. Yəni, bir yarım saatdan sonra tamamilə quruyacaq. Təbii ki. Aha. Bir də ki, qəhvə ilə birlikdə fərqli-fərqli, təbii ki, tünd tonlardan söhbət gedir. O tonları tutmaq olurmu ki? Yəni, qara, qəhvəyi, südlü qəhvənin rəngi, yəni, fərqli-fərqli rəngləri tutmaq. Yəni, su ilə tutmaq olar, məsəl üçün, bu isə tamam qaraya oxşuyur. Çünki ora ancaq kofi istifadə etmişəm, su yox, qatı kofi istifadə edirəm ora. Qatı qəhvədən istifadə etmişsiniz. Amma məsəl üçün, açıq yerlərə su vururam. Mən baxıram, bax, burada göz yaşının rəngi tamamilə tonuna görə seçilir ondan. Buradakı, məsələn, dırnaqlardır, əlin, üzün ümumi cizgiləri. Bəy şəkillərini çəkmirsiniz bəs, rəsimlərini? Yox. Kişilərin rəsimlərini? Çəkirəm. Sifariş olanda təbii ki, çəkirəm. Amma özüm üçün bilmirəm. Sifariş olanda? Əlbəttə. Haa, deməli, ürəyiniz istəyəndə xanımların rəsmini çəkirsiniz. Bir də uşaq şəklində görmədim burada. Dediyim kimi, qadın cizgiləri daha xoş gəlir mənə. Onları çəkmək. Çünki qadınların üzündə daha çox belə... Aydınlıq var, hamarlıq var. Bilmirəm, necə deyim, o içindəki o hissləri daha yaxşı görmək olur. Yəni, düz deyil də, orada nə isə var. Bayaq maraqlı bir fikir söylədiniz ki, mən bunları çərçivəyə salmağı, şişə arxasında gizlətməyi xoşlamıram. Yaxşı, bəs bunları necə saxlayırsınız ki, bunlar necə qoruyursunuz ki, üstünə bir ləkə düşməsin? Mən burada fikir verdim ki, burada su ləkəsi var. Haradansa bura su ləkəsi düşür. Yəni, bunları necə qoruyu bilirsiniz biz? Adət divarda asıram, otağımda məsəl üçün asıram. İşlədiyicə asıram divardan ki, heç nə olmasın. Hə, xüsusi ipəzorlarla. Çünki çərçivəyə salanda niyə salmıram? Kofedir, üstünə lak da vursaq, nəm yerdə qalanda yapışmağa başlayır. Bəli, yəni bu rəsimdən bir üstün olsa, yapışacaq. Məşhurlardan birində, səhv etmirəmsə, mənim çox sevdiyim bir rəssamdır o, Rembrandt-ın. Rembrandt-ın əsərlərinin içərisində bir qəhvə ilə çəkilmiş bir əsər var idi. Mən onu, adı tam olaraq yadımda deyil, amma görüntü olaraq, yəni o rəsim bu dəqiq gözümün qabağına gəlir və o rəsim belə deyil də dalğalı və dalğalı dənizdə gəminin fırtına üzərində işləməsi idi. Çünki onun rəsimlərinin hər birinin işləməsi və işlədiyi boyalar haqqında oxuyurdum mən. Sadəcə bir maraq kimi mənə maraq var idi. Yəni, rəsim çəkməklə düzün desəm bacarığım yoxdur. Yəni, nə qədər istəsəm də o bacarıq yoxdur. Ümumiyyətlə, bu bacarıq necə olur? Gəlir bu barədə danışacaq. Və orada mən bir nüansı gözümə çarptı ki, orada qəhvədən istifadə etmişdi. Düzün desəm, onu görməmişəm. Bəlkə də o hansı rəng tonunun dəyişdirilməsi üçün onu istifadə edib. Yəni, tamamilə belə qəhvədən istifadə edərək rəsim çəkməyib. Ola bilər, sadəcə bir rəng kimi istifadə edib. Bayaq dediniz ki, bir sifariş olanda edirsiniz. Ən çox pul hansı rəsmə görə gəlir? Bakın
rəsimlərinə gəlir, qız qalasına. Aha. Məsələn, bir qız qalasının müxtəlif rakurslarda 4 dəfə işləmişəm. Təxminən nə qədər almışsın onu? Deyim. Sir deyirsə, əlbəttə. Yəni, haradasa 200-250. Ooo, dəyər. Qəhvə neçədir? Amma ölçü böyük olur, belə olur. Yəni, bir biznes mey kimi, bir ticaret adam kimi gəlşək kimi başa ki, kağız neçədir, qəhvə neçədir, nə qədər xeyir qalır, haradasa 240 manat xeyir olur, amma orada bir əziyyət var, zəhmət var. Nə qədər vaxt sərf edirsiniz bir rəsmin çəkilməsinə? Baxır, belə deyir, həvəsdən. Məsəl üçün, axırıncı işimi sadəcə gətirməmişəm böyük olduğu üçün. Axırıncı işimi mən 3 ay ərzində işləmişəm. Çünki heç tələsmədən, yəni özümü heç nəyə məcbur etmədən yavaş-yavaş. Bax, ürəyim istəyəndə gəlirdim, işləyirdim onu. Aha. Baxanda tərkib var edə, bir balaca oxşarlıqlar var. Çayla yoxlamamışsınız mı? Yoxlamamışam, amma eləyənlər var. Çayla da çəkinlər var. Çayla da maraqlı olar əslində. Sadəcə olaraq, çayın tərkibi elədir ki, çayın tərkibi kağızı yiyir. Mən çay yoxlamamışam, yalan deyərim. Kağızı yiyir, ona görə də çay ola bilər ki, bir şəklin üzərində... Çayın yarpaqların özündən eləyəni görmüşəm. Bu çay yoxdur. Aha, aydın. Onu, məsələn, kley ilə eləyir, nə eləyir, bilmirəm. Frəngiz xanım zəng edib fikirlərini bölürsün bizimlə. Alo. Alo. Hər vaxtınız xeyir, Frəngiz xanım. Xoş eşitdik sizi. Salam. Bu, soruşmaq istəyirdim mənə. Buyurun. Gərmuşdadan. Buyurun, buyurun. Deməli, bu keks pişirəndə, bir də görürsünüz ki, belə yaxşı pişir, duxovqada qalxır, çıxardanda da yaxşıdır. Amma ki, qabaq qoyanda və yaxud da biraz keçəndən sonra yaxşılanır. Onu bilmək istəyirəm ki, nədən asıdır. Məndə həm belə olur, həm elə. Aydın. Bilmirəm ki, nə vaxt elə olur, ya nə vaxt da belə, neynəyəndə. Onu bilmək istəyirdim. Aydındır. Təşəkkürlər, Frəngiz xanım. Çox sağ olun zənginiz üçün. Gözü yarı miqdarları istifadə etdiyiniz zaman daimi olaraq şirniyyatla məşğul olan insanlar gözü yarı iş görə bilərlər. Məsələn, mən özüm də daimi olaraq şirniyyatla işləmirəm və ona görə də hər zaman qramlara xüsusi diqqət etdirirəm ki, hər biri qrama qram düz olsun, uyğun olsun. Şəkərlə yumurtadakı nisbətlər uyğun gəlməyəndə onlar əslində qəşən qabarırlar. Amma qabarandan sonra şəkərin miqdarının çox olmasından irəli gələrək, orada qabarma gedir, amma karamelləşmə onu imkan vermir və oradakı maddələrin, digər tərkiblərin məhv olmasına səbəb olur. Yəni, qabartma gücünün məhv olmasına səbəb olur ki, o da yavaş-yavaş, yəni hərarət düşdüyüdən sonra hərarət düşdüyü zaman həmin o hündürlük də yavaş-yavaş enir. Ona görə də şəkərlə yumurtanın nisbətinə həmişə diqqət edin. Əgər şirin meyvələrdən istifadə edərək bir keks hazırlayırsınızsa, bir pirok hazırlayırsınızsa, o zaman bir yumurtaya bir xoray qaşığı, bu bir standartdır. Bir yumurtaya bir xoray qaşığı şəkər gedir. Yox, əgər heç bir meyvədən istifadə etmirsiniz, əksinə orada qəhvə var, şirniyyat var, daha doğrusu çay var, yəni hansısa bir başqa bir məhsul varsa, o zaman orada istifadə edirsiniz bir yumurta üçün iki xoray qaşığı şəkər tozu. Elvinə xanım, artıq işlər bitir orada yoxsa? Bitir. Az qalıb. Az qalıb. Siz onları yavaş-yavaş bitirin. Təşəkkürlər ki, bax, gəldiniz, maraqlı rəsimləri bizimlə bölüşdünüz. Fərqli ziyadır, fərqli bir sənətdir və bunun özü də psixoloji olaraq insana başqa cür his gətirir, rahatlıq gətirir. Məsləhətdir ki, harada bir gərginlik varsa, stresi olan bir insan varsa, rəsimlə məşğul olsun. Bir balaca, bacarmasa belə, nə isə bir cızma qara etsin. Çünki bu, həqiqətən də insana müsbət təsir göstərir. Bizi izlədiyiniz üçün çox sağ olun, sağollaşmıram. Çünki bir azdan Doğma Xəzərimizin səsində, Xəzərin səsində Günnar xanım və mənim təqdimatımda dadlı şov olacaq. Hələlik! Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.